Anam şəhidi, kəşfiyyatçı Fərzəliyev Samirin anasıyam. Allah bütün şəhidlərimizin yerini cənnət eləsin, nur içində yatsınlar. Amin ana, Allah cəmiyyən şəhidlərimizə rəhmət eləsin. Şəhidimizin gətirib məzarı üstə sehf və bir bilərcik qoyublar. Siz bunu haçan gördünüz? Onu görən zaman nə həyəcan keçirdiniz? Bəli, mən iyunun 13-ü idi, səhər saat 9-10 radələr olardı. Getdim Şəhidlər xiyabanına, oraları təmizlədim. Elə bil ki, durub evə gəlmək istəyən momentdə, elə bil mənə dedilər ki, o gülü qaldır. Gülün böyrünə bax. Bəli. Ora baxanda mən gördüm ki, orada bir sef var, bir dənə də bilərzik. Elə bir günə qaldım ki, mən, yəni, elə bil ki, Samirin tabutun üstümə gətirdilər. Mən o həyəcanı keçirdim, o stresləri keçirdim. Bəlkə də mən orada özümü saxlamasaydım, nə vəziyyətə düşərdim. 3 gün mən onun şokunu yaşadım ki, yəni bunu hansı bir xanım qoyub ora, niyə qoyubdu, nə səbəbə qoyubdu, heç olmasa gətirərdi mənə, verərdi, gətirib onun özünün ev muzeyi var, ev muzeyinə qoyardı. Mən elə bir zərbə vuruldu ki, orada Samirin o tabutu üstümə gələn günüm eyni bir şey oldu mənim üçün. Çox çətin günə qaldım mən, çox pis günə qaldım. Mənim üçün ağır bir yük oldu. Hələ də mən o sepi baxdıqca, o sepi əlimə aldıqca Samir gəlib gözümün önündən lenta kimi keçir. Ona görə ki, bir zaman bu sepi Samir ona nə həvəslə verib, nə həvəslə o qız onu alıb, ona hansı sözləri deyib, o qız da bu sepi aparıb, ora qoyanda nə deyib, Samirə nə sözləri deyib, o sepi, o bilərziyi ora qoydu. Mənim üçün çətin bir iş oldu bu. Elə bir hadisə ilə qarşılaşdım ki, həyatı boyu ağlıma gəlməzdi ki, mən belə bir şoku yaşayam. Keçən səfərdə bunu, burada dəyanət uğuru var. Bir oğlanın Samirin dostudur, ta bilmirəm hansı dostudur. Onu biləyəndə görüb, deyib onu mənə hədiyə verərsən, deyib ki, yox, bunu mənə dostumdan yadigar qalıbdır, Türkiyədən gətirmişdi. Deyib kimdir, deyib oğlan şəhid olubdur. Deyib onu anasına vermək istəyirəm, ürəyim gəlmir onun anasına verməyə. Dayanat onu ondan alıb gətirdi, dedi ki, bəs ana, o Samirin dostunu ürəyə gəlmədi belə. Bunu Samir Türkiyədən dostuna verirdi. Dostunun adında dedi, yadımdan çıxıbdı. Bu da Samirin yadigarıdır. Bu da məni çox ağrıtdı, çox pis oldum. Dözüləsi bir dərd deyil bir ana üçün. Samirin xatirəsi nə çox imiş dostlarında, nə çox hədiyələri var imiş. Mən yenə də üzümü tutub o dostlarına deyirəm, o insanlara deyirəm, əgər Samirin kimdə nə varsa saxlasın, saxlamırsa gətirsin ev muzeyi var, ev muzeyinə qoysun. Mən bir də bu stresi görməyim, stresi yaşamayım. Çox ağır dərddir bu. Oğlun hədiyəsini gətirib Şəhidlər xiyabanına qoymaq, şəhidin anası gedib onu görmək ona çox böyük zərbədir. Bu sefrə görə mənə hər yerdən zəhlər gəldi, dedi ana, bilmirsiniz onu kim qoydu? Tapa bilmədiniz ki? Dedim, yox, bilmədim. Amma tapsaydım, o qızı görsəydim, o insanı görsəydim, bəlkə də mən sakitləşərdim. Əgər o qızı mənə baxırsa, məni görürsə, utanmasın, çəkinməsin, gəlsin mənim yanıma, mən onu görüm. Ondan soruşum ki, sən bunu niyə apardın, ora qoydun, nə dedin qoydun? Bir dənə onu bilmək istəyirəm. Bilirəm, o peşmandır, pis olub. Belə peşmandır ki, Samir kimi qəhrəman bir oğlu hədiyəsi onda qalmağı onun üçün çətindir.
Yine de çətin olsa onu o saxlamalıydı. Gətirib ora qoymamalıydı. Mən onu gedib orada gördüm. Pis oldu. Mənim üçün çox pis oldu.